Mübariz Mənzimov azadlığa buraxılıb. Bugün FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən Azərbaycanlı iş adamı Mübariz Mənzimov məhkəməsi keçirilib. Reaksiya TV-nin məlumatına görə şahidlər dindirilib, daha sonra Mənzimova söz verilib. O ifadəsində ona qarşı irəli sürülən ittihamları qəbul etməyərək bəraətini istəyib. Hakimin qərarına əsasən Mübariz Mənzimov ev həbsi şərti ilə azadlığa buraxılıb.